Salam dəyərli izləyicilərim. Bu gün mən az ətli və bol tərəvəzli kotlet hazırlamaq istəyirəm. Bunun üçün götürmüşəm hardasa 250 qram dana əti götürmüşəm. Hazır farşdır. Sonra ona qatmaq üçün tərəvəzlərdən badımcan, kartof, pomidor, soğan, bolqar bibəri, kök, acı bibər, sarımsaq, reyhan, keşniş, soğan, yumurta və bura biraz da un əlavə edəcəm. Bütün bu qarışımdan gözəl yay kotleti hazırlayacağam. İndi mən bunu necə hazırlayıram, sizinlə paylaşmaq istəyirəm. Əgər burada hansısa tərəvə sizin xoşunuza gəlmirsə, onu əlavə etməyə də bilərsiniz. İlk öncə badımcanı qabını soyub, onu tyorkadan keçirdəcəm. Gördüyünüz kimi badımcanı tyorkadan keçirtmişəm. Belə tyorkanın iri gözündən keçirtmişəm. Və duzlamışam. İndi acı suyu çıxsın. Bunu suyun çıxıb atacağım o tərəfə. Sonra kökü, kartofu, soğanı bunların da tyorkanın belə orta gözündən keçirtmişəm. Qoyuram bunların da suyu çıxsın. Sıxıb kənara atacağım. Pomidorların içini çıxartmışam. Ətli yerini, sulu yerini və belə bu şəkildə balaca-balaca doğramışam. Biberləri, bunu da bıçağla doğramışam. Sarımsağı da tyorkanın o balaca gözündən keçirtmişəm və göyərtiləri də bu şəkildə doğramışam. İndi bu ərzaqların suyunu sıxıb hamısını ətə qatacağım. Tərəvəzlərin gördüyünüz kimi suyunu sıxmışam təmiz-təmiz. Bütün bunları da indi bu qarışım üzərinə əlavə edirəm. Pomidorları, acı biber, bolqar bibəri, doğradığım göyərtiləri, sarımsaq, bir dənə yumurta, bura bir xörək qaşığı da un əlavə edirəm, qara istiyot və duz səpi, badımcanın biraz duz olduğu üçün biraz az səpirəm. Və bunu yaxşı-yaxşı qarışdırıram. Hazırladığım bu qarışımdan indi kotletlər hazırlayacağım. İstəsəniz əlinizi yaş edə bilərsiniz. Bu şəkildə kotletləri hazırlayacağım. Heç adamın əlinə yapışmır da. Siz istəsəniz böyük kotletlərdə edə bilərsiniz. Tavaya duru yağ əlavə etmişəm. Yağ biraz qızmar olandan sonra kotletləri bu şəkildə tavanın içərisinə büzürəm və qoyacağım qızarsın. Kotletlərin iki üzünü də qızardacağım bu şəkildə tavaya düzürəm. Kotletlər artıq qızarır. Çevirirəm kotletləri və qoyuram qalsın. O düzü də qızardır. Kotletlər pişdi, hazır oldu. Görünüşü də gözəldir, dadı da həmişə çox ləzzətli olur. Sizi də bu reseplə hazırlamağa məsləhət görürəm. Nuş olsun. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.